yenə indi mən çalışacağam müəyyən yerli qurumlar olmasa da respublika səviyyəli dövlət qurumlarına, nazirliklərə məsələn müraciət edim. Heç olmasa siz deyən kimi ya bu yaşadığı küçəyə adı verilməsi, ya oxuduğu orta məktəb, bax, baş. Məktəb olsa yaşadığı küçəyə, çünki hələ bizimki kənddir, bizim kənddə küçə yoxdur. Amma məktəb olsa daha məktəb daha uyğundur. Həm gələcək nəsillər üçün böyük bir nədir ki, biz bu şəhidə qoyulduğu hörmətdir, şəhidə bu dövlət tərəfindən belə bir hörmət qoyulur. Ümumiyyətlə, molladar, bu şəhidin xatirəsinin əbədləşdirilməsi tək şəhidə və onun ailəsinə diqqət və qayğı göstəricisi deyil. Həm də gələcək nəsillər üçün bir örnəkdir ki, təbii ki, balaca uşaqlar, bizim gələcək nəsillər hansı məktəbdə təhsil alırlarsa, məktəbin hər yerdə qeydiyyatı alınır da, Abdulla Mollayev deyil, elə mi? Abdulla Mollayev adına Qaxbaş kənd orta məktəbi. Bu artıq xatirələrə həkk olur. Ora məktəbə gedən şagirdlər də ən azı heç olmasa düşünürlər ki, Abdulla Mollayev kimdir, onun həyat yolu, yaradçılığı, keçdiyi döyüş yolu, necə şəhid olur vətənimiz uğrunda. Bu baxımdan əslində, yəni, tək şəhidə və onun ailəsinə olan diqqəti göstərmir, həm də gələcək nəsillərin vətənpərvərliyi ruhunda böyüməsinə çox. Mən çalışacağam o məsələni respublika səviyyəsində müəyyən dövlət qurumları qarşısında qaldırım ki, çünki həqiqətən şəhidlər bizim qürur mənbəyimizdir. Mən hər dəfə o Qax şəhidlər xiyabanına gedəndə Abdullah qardaşımızın məzarında ziyarət edirəm, görürəm, həmişə gül çiçəklərlə dolu olur. Bu da onu sevənlərin, ailə üzvlərinin, yaxınlarının, ümumiyyətlə, qaxılların bir diqqətinin, hörmətinin, izzətinin nəticəsidir. Amma bunu gərək bir dövlət səviyyəsində rəsmi şəkildə bir rəsmiləşdirək ki, şəhidimizin də, onun ailə üzvlərinin də, onun övladının da bir, necə deyim, xətri xoş olsun ki, bizim, siz də bir ata kimi, ana kimi düşünəsiniz ki, mənim oğlum şəhid olub bu vətən uğrunda, onun bir neçə il keçməsinə baxmayaraq, onun əbəd xatirəsi əbədləşdirilir. Biz də çalışacağıq, əlimizdən gələn eləyə ilə sizin ailəni ziyarət eləməyin də məqsədi odur ki, həm şəhidimizin ailəsini ziyarət eləyək, onun ruhunu, ruhu xoş olsun, həm də bir əlimizdən nə gəlirsə, dəstək baxımından, onun övladı deyəcək, Allah saxlasın, Allah. Sağ ol, sağ ol. Gözəl talih qismədiniz. Amin, sağ olsun. Bizi yadigər qoyduğum, gedəm. Allah saxlasın, Allah saxlasın. Sağ ol, sağ ol. Siz o dövlətin cənab prezident şəhid ailələrinə 11 min manat qan pulu onu almışsınız mı? Bunu veriblər bizə. 6 aydan sonra, 6 ay yox, heç bir aydan bizə bunu verdilər. Bizə verilib. Hər bir sədən, hər bayramda demək olar ki, ondan sonra bir təhdid gəlir. Yəni problem haqqında izlərlər deyil. Bir zabitdir. Gəlir, sağ olsun. Əsgər yoldaşlarıdır, cəhbə yoldaşlarıdır, sağ olsunlar. Dur, gəlir. Məlisindən baş çəkildir. Bərin onda bayram-bayrama indi kimi diyorlar ki, hər dəfə məni yada salsalar, neyləsinlər, amma bərin onda neyləyir. Eləsə də sağ olsunlar, eləməsələr. Abdullah sizin bir yollarınız idi mi? Yox, iki oğlumdur, kızımdır. İki oğlum da mənləndir. Bu balacası kişi olundur. Abdullah hərbi sənədini seçdi. O birisi yox. Ölüm seçdi. Qismət. O da bir qismət. Ne olur? Neyim olur? Bir de Abdullah'ın balasını görür. Adı nədir balacanın? Kenan. Kenan. Gözəl ömür qismətinəsin. Sizin nə sözünüz var, xala? Mən bir şəhid anası kimi sizin qarşınızda baş əyirəm. Yaxşı ki, belə bir qəhrəman şəhid böyütmüsünüz ki, vətənimiz uğrunda, bizim uğrumuzda canından keçib, Allah sifar eləsiniz. Şəhidlər bizim qürur mənbəyimizdir. Bəli, həm.
bizim borcumuzdur. Mən də sizin bir oğlunuzam, bizim borcumuzdur. Gəlib bizi yada salmaq bizim üçün hər şeydən üstündür. Bizim borcumuzdur da. Biz də bir Azərbaycan əskəriyik, biz də torpaqlarımız uğrunda, vətənimizin bölünməzliyi uğrunda nə vaxtsa əskər lazım olsa, biz də ön cəhdədə olacağıq. Allah bizə qismət eləsə, biz də o şəhidlik zirvəsinə yüksələcəyik.